Tələbə təhsil krediti alacaq tələbələr üçün özəl və ya dövlət universitetinin fərqi yoxdur. Unikalın xəbərinə görə, bunu Təhsil Nazirinin müavini İdris İsayev təhsil tələbə kreditlərinin verilməsi ilə bağlı keçirilən briefingdə deyib. O bildirib ki, ödənişli əsaslarla oxuyan tələbə kredit almaq hüququna malikdir. Kredit yalnız ölkədə qanunvericiliyin tələblərinə uyğun fəaliyyət göstərən, təhsil müəssisələrində təhsil alan Azərbaycan vətəndaşları üçün nəzərdə tutulub. Nazir müavini xatırladıb ki, Ali Təhsil Pilləsinin bakalavriat və magistratura səviyyələrində, orta ixtisas təhsili pilləsində və peşə təhsili pilləsində yüksək texniki peşə təhsili səviyyəsində əyani və ödənişli oxuyan tələbələr kredit almaq hüququna malikdir. Qiyabi təhsil alanlar isə kredit ala bilməzlər.